Biz Azərbaycan Respublikasının başkenti Baku şəhərindəyik. 20 bindən çox şəhid verən, 100 minlərcə qazisi olan şərəfli və şanlı millətin qonağıyıq. Bizim istəyimizə görə və dostlarımızın istəklərinə görə Türkiyədən, Qazaxıstandan, Qırğızistandan, digər çeşitli Türk dünyasının respublikalarından bizə istəklər oldu ki, Türk dünyasının qəhrəmanı olan İbad Hüseynlidən fikirlərini öyrənin. Müsahibə alın, bizi çatdırın deyən fikirlər oldu, istəklər oldu. Ona görə biz Bakudayıq, şu anda İbad Hüseynlini arayırıq, amma Bakuda deyilmiş özü. Bir telefon açalım, harada olduğunu bilelim və oraya gidelim. Alo, salam İbad, necəsən? Sağlığın yaxşı? Hə, biz Bakudayıq, sən haradasın? Tamam, ben gəlirəm, gözlə. Oldu, sağ ol, sağ ol. Kahramanımız kentteymiş. Biz oraya gidiyoruz. Yaxşıyam, sağ ol qədər, sağ ol. Siz necəsiniz, yaxşısınızmı? Sağ olun, sağ olun. İbad, biz sizi şəhərdən tapamadık, kəndə gəldik, kənddə, harbi giyimdə, elinizdə çubukla, burada qoyunlar, siz sanatoriya, kurort, deniz kənarına deyil de, dincəlmək üçün özünüzün kəndinizə gidiyormuşsunuz. Bu nə hissətdir? Mən həmişə arz eləmişəm ki, yəni bu çətinlikdən sonra, bu zulmlardan sonra bir rahat həyatım olsun, gedim rahat-rahat, 5-6 dinlə qoyun qızım olsun, qoyun qızıya baxam. Yəni, mən heç bax düşünməmişəm ki, hansısa sayıda bir zənginləşəm, zənginim olsun, vadiyyətim olsun, bunu mən düşünməmişəm. Yəni, mənim həyatımda 1-2 dənə önəmli uğurlarım var, yəni onun mənə, ulu öndərimizin mənə hədiyəsidir. Yəni, onu da siz görmüşsünüz yəni. Yəni, belə düşünürəm. Sizə bazı bir suallarımız var. Biz Türkiyədən, Özbekistandan çox istəyirlər sizin haqqınızda bilgiləri. Onun üçün buraya qədər gəldik. Siz yaxında Özbekistanda oldunuz, Samarkandda, Taşkentdə. Yaxşı bir sizdə təsiratlar qaldı. Gülşən xanım bu haqqında çox güzəl çıxışlar etdi mətbuatda, mətbuat katibiniz. Sizin də fikirlərinizi bilmək istəyiriz bu məsələdə. Hə, bəli, mən getdim, mənə çağırmışlar. Özbekistana da lazım idi getmək, yəni dostlar dedi gəl, mən də getdim. Çox gözəl yerləri gəzdik, Əmir Temurun məzarının önünə getdik. Özbekistanda olan, Samarkandda, Gəzidə olan, Taşkentdə olan onun mətbuat katıbı Gülşən xanımla neştəri? Biz həqiqətən də Özbekistan, Daşkan, Samarkand görüşləri, səfərləri yadda qalan oldu. Xüsusilə də qəhrəmanımızın oradakı o gəzintiləri, Əmir Teymurun ziyarəti, o yaşadığı yerlər, tarixi məkanlar çox yadda qalan idi. Təbii ki, qəhrəmanımız İbad Hüseyni çox ölkələrdə olub, çox dövlətlərdə olub, çox şəhərlərdə olub, amma Daşkəndin, Səmərqəndin xüsusi bir yeri var idi. Yəni, orada çox belə maraqlı insanları, fədakar, qayğıkeş, heç özü hiss eləmədik qəhrəmanımız ki, Azərbaycandadır və yaxud Daşkənddədir və yaxud Səmərqənddədir. Yəni, çox səmimi, yadda qalan bir görüşlər oldu. Ümumiyyətlə, bizim gəncliyimiz, bizim uşaqlığımız şairlərin poeziya ilə böyümüşük. Mən özüm bir neçə kitabın müəllifiyəm, bir çox şeirlərin, bir çox hikayələrin müəllifiyəm.
poeziyada mənim üçün xüsusi bir rolu var və xüsusilə xarici dövlətlərin, xarici ölkələrin şairləri bizim üçün çox önəmlidir. Yazıçıları, qələm sahibləri bizim üçün çox önəmlidir. Mən də yəni buradan özbək qardaşlarımıza, bacılarımıza çox təşəkkür edirəm. Şövkət Rəhmanın bir qəhrəmanlıq haqqında bir gözəl şeiri var, tərcümə olundu. Bir qəhrəman belə döyüşdə ölməz. Hamısı həlak olub xəyanətlərdən. Daş kimi yatanda sinəsin açıb ya da zəhərlənib ziyafətlərdən. Heç bir rəvayətdə qəhrəmanları yüzbaşlı əjdaha deyildir udan. Minüzlü sehrikar cinlər, yadivlər, dağları olmayıb heç də oynadan. Hamısı həlak olub xəyanətlərdən. Namərd xəncərini sancıb kürəkdən. Əvvəldən, əzəldən belə gəlibdir, budur bu cəfakeş, bu köhnə vətən. Hər zaman iqidlər yıxılan anda, görüb namərd oxun öz kürəyində, qayıdıb qəfildən dirilə bilib doğulan körpənin göz bəbəyində. Səni əvəz etməz heç zaman inan, safurəkillərin ağ yalanları. Bir hünər sahibi ölməz döyüşdə, qorxaqlar öldürər qəhrəmanları. Bilirsiniz, bu bizdə professorlar, ilim adamları sizi çox istəyirlər, çox hürmətlə baxırlar. Və yaxında bir görüşümüz oldu. Cəbi Baxramov, Tarix İnstitutunun direktor yardımcısı Mavini Akademiya, Nau Günlər Akademiyadan. O gözəl bir çıxış etdi. Türk dünyası haqqında, sizin həyat yolunuz haqqında və sizin kişilik bir xarakteriniz haqqında çox gözəl bir bilgilər verdi. Siz özünüz Türk dünyası deyəndə nəyi düşünürsünüz? Türk dünyası geniş bir alan. 300 milyona yaxın adam yaşayır. Çox büyük bir tariximiz var. Sizincə Türk dünyası deyincə biz nəyi təsəvvür etməliyik? Araşdıranda, yəni dərinə gedəndə, keçmişimizə dönəndə bizim keçmişimiz çox zəngindir. Bizim keçmişdə çox qəhrəmanlarımız var. Çox böyük sərkərdələrimiz var, çox böyük liderlərimiz var. Keçmişini unudan millətdən, onun gələcəyi yoxdur. Çünki könül geriyə baxmadan geçsən sənin arxadan vuralım. Biz təməl mühürümüz. Yəni keçmişimizdə böyük qəhrəmanlarımız olur. Yəni bunlar biz baxaraq biz böyümüşük. Amma mən kök üstündə bitərdim. Əskərlərimə elə bir təlim keçirdim ki, deyəndə, elə bir zor təlim keçirdim, yəni ağır təlim keçirdim. Bugün deyəndə ki, döyüş var, onlar sevinir ki, bu təlim yoxdur, döyüşə gedirlər. Halbuki döyüşə ölümə gedirlər. Onlar sevinir. Sevinir ki, ölümə gedirlər. Mən əsərlərə dedim ki, düşmənin qüdrəti bizə dəyməz. Heç bir vaxt mən düşmənin önündə gizlənib döyüşmədim. Bütün döyüşlərim ayaqda döyüşdüm mən. Oradan da adam keçmişinə baxanda, biləmək ki, o türkdür, onun arxasında böyük qəhrəmanları, sərkərdələr var, onda insan böyüyür. Yəni, qəhrəmanlar onda böyüyür. Məşhur ustazımız və alim Cəbi Baxramovdan onun fikirlərini işləyəm. Türk dünyası haqqında və İbad Hüseynli haqqında nələr deyir? Biz bir atanın, bir ananın övladlarıyıq. Bunun hamısı Türk dünyası adlanır. Fərq etmir, Türk dünyasının hansı nöqtəsindən İbadla maraqlanırlarsa, biz əgər onu biliriksə, bu bizim borcumuzdur demək. Nə üçün? Nə üçün məhz İbad Hüseynov? Əgər biz Türk dünyası tarixinə nəzər salsaq, bizim xalqlarımız
dünya mədəniyyətinə, dünya hərb tarixinə, dövlətçiliyinə, mədəniyyət tarixinə çox böyük şəxsiyyətlər bəxş ediblər. Və İbad Hüseynovun bir qəhrəman olaraq ortaya çıxması təsadüfi xarakter daşımır. Ona görə ki, Azərbaycan xalqı hərbi təcavüzə məruz qaldığı üçün bu insan Sovet ordusu sıralarında xidmət edərkən xalqına qarşı edilən bu ədalətsizliyi qəbul etməyərək vətənin müdafiəsinə, xalqının müdafiəsinə qalxdı. Mən onu Babəşlə müqayisə edirəm. Mən onu demək, Şəmsəddin İldənizlə, Qızıl Arslanla müqayisə edirəm. Mən onun onu onların övladları hesab edirəm. Mən onu Şah İsmailin övladı hesab edirəm. Mən onu Heydər Əliyevin övladı hesab edirəm. İbad Hüseynov, onun davamçıları, onun ardınca gedən gənclərimiz, onun ardınca gedən bütün vətənsevərlərimiz təbii ki, Azərbaycan torpaqlarını azad edəcək və vaxtı ilə güzəşdə gedilən torpaqları geri qaytaracaq. Ona görə də Türk dünyasında İbad Hüseynov kimi bir qəhrəmanın təbliğ edilməsi təbiidir və gərəklidir. İbadı tanımaq, yanında durmaq, onun yanında dayanmaq mənim üçün bir fəxridir. Bu yaxın günlərdə siz Rusiyada oldunuz, Rusiya Federasiyasında və orada Rusiya Federasiyasının dumasında çıxış elədiniz. Və Yevgeni Mikhailov deyən tanınmış publicist sizin haqqınızda sizin döyüş yolunuz, oradakı Qarabağdakı məsələlərlə ilgili olan bir qəşəng bir kitab çıxdı. Və özü də buraya gəldi, təqdimatı oldu. Hatta sizi Vladimir Vladimirovich Putin, Rusiya Federasiyasının prezidenti ilə görüşmə sağlama məsələsini də o danışdı. Siz necə düşünürsünüz bu Rusiyaya gittiğinizdə və oradakı adamların fikirləri, oradakı siyasətçilərin Azərbaycanın baxışları necə idi Qarabağ məsələsindəki baxışlar? Mən sizə deyim ki, mən ora girənə kimi bilmədilər ki, mənəm ora girənə kimi. Girəndə bilmədilər ki, mənəm gec idim, mən girmişdim. Yəni, girdim mən orada Qarabağ mövzusu deyil. Orada mövzu Türkiyə-Rusiya arasında diyaloq idi, yəni barışmaq idi, bunu mən idim, yəni aparadı. Yəni Türkiyə tərəfdən mən idim, yəni o görüşləri hazırladıq. Amma mən Dumada birbaşa Qarabağdan tanışdım. Yəni dedim ki, mən Qarabağda doğulub, böyümüş bir oğlan kimi danışacağım. Böyüdük, 18 yaşımda çatdıq, getdik əsgərliyə, keçmiş Sovetlər dönümündə bu Rusiya birliyinə xidmət elədik. Qayıtdıq, gəldik bizlə. Gördük, qayıtdıq, gəldik ki, Qarabağı veriblər ermənilərə. Orada dedim ki, bizim 600 mindən çox bizim oğullarımız 41-45 müharibəsində getdilər, döyüşdülər, canlarını qoydular, öldülər. Dedim, bugün dedim ki, rusların borcudur ki, rus millətinin borcudur ki, bizim Qarabağ məsələsini həlləsinlər. Yəni, onlar çox çaşdı qaldı. Mən heç Türkiyədən mən danışmadım. Yəni, mən getmişdim bura Türkiyədən danışmadım mən. Yəni, bura Qarabağ mövzusu yox idi. Mən bir başa Qarabağına ortaya qoydum. Yevgen də həmin vaxtı o toplantıdaydı. Yevgen də çox xoşu gəldi. Məsələn, Dumanın rəhbəri Post adı yadıma çıxdı. Dumanın rəhbərinin köməkçisi gəldi, oturdu mən yanımda, əlim qoydu mən əlimin üstünə. Dedi ki, belə dedi, qəhrəmanın yanında oturmaq özü böyük şərəfdir. Yevgen də mənə dedi ki, bəs cənab Putindən görüşmək də düşünürsən, yəni görüş olsa gedərsən mi? Dedim, əlbəttə, gedərəm. Yəni o dedi, xələm mənə sual verir, məsələn, getdin, görüşdün, mövzu nə olacaq? Mənim bir mövzum var, yəni həyatımda mənim bütün həyatımı keçmişəm. Yəni bütün həyatımı, bütün canımı, sağlamlığımı bu müharibə vətən uğrunda, Qarabağ uğrunda qoymuşam. Yəni bəllidir ki, mən Putindən görüşsəm nə deyərəm. Rusiyanın məşhur yazarı, publisisti Yevgeni Mikhailovun fikirlərini öyrənək. Türkiyə mir уже знает его как героя. Я вижу его теперь более как более масштабную фигуру, которую нужно преподносить остальному миру, потому что весь мир реально борется с терроризмом, да? Но вот
этот момент времени, когда был уничтожен, да, один из, можно сказать, громких террористов, АВО, это Манте Мелконян, он как бы ушел в сторону, да, забыта эта история, когда Ибад Гусейнов лично его уничтожил во время Нагорно-Карабахской войны, во время конфликта, да, при личной встрече, кто кого победил, он его победил, то есть великого террориста этнического армянина уничтожил Ибад Гусейнов. Он и стал потом героем тюркского мира. Но об этом другой мир, я еще раз говорю, мало знает. Я сделал книгу для того, чтобы об этом герое узнали в России. Карабахский конфликт был толчком для развала Советского Союза. И многие террористы, воюя здесь, они воюя в Карабахе в том же, они перекинулись на территорию бывших советских республик, помогая осуществлять сепарацию регионов, в том числе мы знаем, что на Северном Кавказе была мощнейшая террористическая атака в течение многих лет, да, мы боролись, Россия боролась с терроризмом. Он совершил подвиг во имя гораздо больших стран, чем на территории Нагорного Карабаха, во имя азербайджанского народа, да, там. То есть мы понимаем. И, соответственно, его нужно, необходимо продвигать на более высокий уровень общения. Вот я с ним встречался и выступал в Государственной Думе Российской Федерации. Да. Наш президент Владимир Владимирович Путин ценит борцов с терроризмом. И в итоге, может даже, я допускаю такую мысль, что Ибад Гусейнов рано или поздно встретится с президентом России Владимиром Путиным. Ибад участвовал в том, чтобы снять это напряжение между российским властями и турецкими властями. Он приложил немало усилий, так как он является личным другом Реджепа Тайипа Эрдогана, да, и сейчас мы видим, как развиваются плодотворно российско-турецкие отношения. Qarabağ getməsi döyüşdən getmədi. Yəni heç kim onu deyə bilməz ki, yəni biz döyüşmədik Qarabağ getdi. Biz son damla qanında kimi döyüşdük biz. Yəni öldük qaldıq. Erməni həmişə deyirdi ki, biz İbaddan hazırımızı çıxacaq. Yəni bunu qasırada həmişə deyirdilər. Elə dediyi kimi də elədilər. Həyatımın itirilməsinə heç vaxt heyfsizlənmirəm. Çünki mənim həyatımın qanının bağısına bizim yerimiz qaldı. Yəni heç vaxt mən ona heyfsizlənmirəm. Yəni bizim Qarabağdan bir qarış yerimiz qaldı, mənim həyatım getdi, mən ona heyfsizlənmərəm. Çünki yəni bilərəm ki, bizim bir qarış yerimiz qaldı. İbad Hüseynov qorxu bilmirdi. Bilirsiniz, o əsasən ermənilərin arxa cəbhəsində, ermənilərin lap yanında işləyirdi. İbad Xocalı şəhərindəki Qaradağlı kəndində erməni vəhşiliklərini gördükdən sonra özünü tamamilə vətənin müdafiəsinə həsr elədi. Və o artıq dərk edirdi ki, qayıtmaya bilər və ölə bilər. O bütün könüllülərə nümunə olaraq qalırdı. İbad Hüseynov Muğanlıdan hər addım geri çəkildikcə, erməni qüvvələri hər addımında böyük itkilər verə-verə irəliləyirdilər. Bilirsiniz, nə demək istəyirdim? İbad kimi insanların sayəsində, hansı ki, bir neçə terror aktlarında iştirak etmiş və Asala terror qrupunun üzvü olan ən qan tökən erməni muzluğunu qarşısını almışdı. Həmin muzlu ki, öz həyatını Muğanlıda itirmişdi. Bilirsiniz, bu öz-özlüyündə hər bir şey deməkdir. İndiki zamanda mənə məlum olduğu qədər İbad Hüseynov yetişən nəsil üçün belə bir iş keçirir. Və mənim Muğanlı kəndində hərbi ziyarətim haqqında qısa olaraq demək istəyirdim ki, İbadın dəstəsinin
şücaət və qəhrəmanlıqlarına baxmayaraq, onlar həmçinin insan olaraq qalırdılar. Onların bir qanunu var idi ki, nə olursa olsun, sivil erməni əhalisinə dəymək olmaz. Onlar indi də həmin düşüncədədirlər ki, ordu yalnız ordu ilə qarşıdır, sivil əhaliyə qarşı yox. Və ona görə də mən böyük fəxr ilə bu cür İbad Hüseynov kimi Azərbaycan qəhrəmanlarının qarşısında baş əyirəm. O kəslərin ki, onlar öz vətənini qoruyurdular. Azərbaycan əskərlərinə əhsən deyirəm. Sakalımız, ustazımız Qafar müəllimin fikirlərini, Qafar müəllimin düşüncələrini bir öyrənək. İbad Hüseynli həqiqətən də türk dünyasının qəhrəmanıdır. Biz qəhrəmanlar deyəndə iki mən yanaş anlayış istəyirəm bəzən. Biri var milli qəhrəman, o bizim dövlət tərəfindən verilir. Bir də var ki, bir xalq qəhrəmanı. Yəni ağızlarda gəzən, dolaşan insanlar arasında xalq tərəfindən qəbul edilən və haqqında böyük əfsanələr danışılan qəhrəman. İbad Hüseynli beləsidir. Məhz İbad Hüseynli türk dünyasına qənim kəsilən, ona düşmən olan bir insanı, beynəlxalq dərəcəli terrorist olan Monti Melkumyanı İbad Hüseynli döyüş bölgəsində zərərsizləşdirdi. İbad Hüseynlinin döyüşdüyü vaxt zaman Azərbaycanda çox qarışıq bir dövr idi. Azərbaycanda bir daxilində, Azərbaycan Respublikasının daxilində bir hakimiyyət davası gedirdi. Kimin nə uğrunda mübarizə apardığı bilinmirdi. Ordunun daxilində də bəziləri deyirdilər hücum elə, bəziləri deyirdilər geri çəkil. Lazım olan anda hətta Azərbaycan Müdafiə Nazirliyi generallar səviyyəsində demək ordu hissələrinə qanunsuz göstərişlər və əmrlər verilirdi ki, hansı ki, Azərbaycanın milli təhlükəsizliyi, milli mənəfiyinə zidd idi. Bunda İbad Hüseynli net şəkildə dedi ki, yox, mən əskərəm. Çox gözəl də olub ki, Heydər Əliyev Azərbaycan xalqının ümummilli lideri hakimiyyətə gəlibdir. Artıq Bakıda Azərbaycanın mərkəzində hakimiyyət möhkəm və etibarlı əllərdədir. Xalqın iradəsi ilə hakimiyyətə gəlmiş bir şəxsiyyətin əlindədir. Mən isə bir döyüşçü olaraq, komandir olaraq cəhbə bölgələrində vuruşmalıyam və torpaqlarımızı qorumalıyam. O bilirdi ki, o qoruduğu vətən, torpaq Azərbaycandır və onun da mübarizəsi haqq işidir. O haqq işi uğrunda mübarizə aparırdı ki, bütün xalq qəhrəmanlarına xas olan bir xüsusiyyətdir. Mən həmişə deyirəm ki, yəni döyüşdə qəhrəmanlar eləmişik. Yəni döyüşmək daha mənim üçün daha azaddır, nəinki belə danışmaq. Amma məcburuq. Yəni belə fikirlər var ki, danışmalıyıq. Mən çox yəni belə deyək ki, mən çox sevinirəm ki, mənim döyüş yoluma, həyat yolumdan türk dünyası deyək ki, faydalanır. Türk dünyası bundan maraqlanır. Mənim döyüş yolumu araşdırırlar, yəni izləyirlər. Yəni döyüş yolum çox geniş oldu. Mən həyatım deyək ki, mən bir türk oğlu kimi türk millətinin mənə o türk dünyasının qəhrəmanı deyirlər. Mən türk oğlu kimi mən çox qürur duyuram ki, mən türk oğluyam və mənə türk dünyasının qəhrəmanı deyirlər. Türk dünyasının məşhur publisisti, jurnalisti və tarixçisi Rızvan Hüseynovun Qarabağ müharibəsi haqqında fikirlərini öyrənək.
İbad Hüseynovun keçirdiyi əməliyyatları nəticəsində, əsasən mən bunları 93-cü ilin yayına təxmin edirəm, nəticəsində böyük bir fəlakətdən Azərbaycan qurtuldu. İyunun 12-si ərəfəsində erməni qüvvələri başda beynəlxalq terrorçu Monte Melkanyan olaraq böyük bir hücum hazırlayırlar. Hücumun məqsədi Xocavənd, Beyləqan, Ağcabədi istiqamətində hücuma keçərək Kür, Araz qovşağına kimi Azərbaycan ərazisini işğal etmək. Yəni, siz bilirsiniz, bu ermənilərin çoxdankı arzusudur. Güya qədim Ermənistanın hüdudları Kürlə Arazın qovşağına kimidir. Və burada geostrateji məqsədlər var. Yəni, bu, burada məqsəd təqviyyə, hansı ərazini işğal deyil. Həmin məqamda Kür, Araz, siz bilirsiniz, birincisi ən böyük su hövzələrimizdir. Azərbaycanın iki dənə böyük çayı varsa, biri Kürdür, biri Arazdır. Və bunların nəzarəti götürməklə həm ölkəni iflic eləyir, həm bütün belə deyə, nəqliyyat sistemini iflic eləyir, həm Azərbaycanın qərb istiqaməti, Gəncə və Gürcüstan istiqaməti ilə əlaqəsini pozur, həm Azərbaycanın canubla, yəni Lənkəran, Astara, İran sərhədi ilə əlaqəsi pozulur və həmin müddətdə Əlikram Hümbətov və onun dəstəsi elan edirlər dırnaq arası Talış Muğan Respublikasını və müasir Beyləqan ərazisində, Bəhrəmtəpə istiqamətində hətta bir şlaqbaum qoyurlar ki, bundan o tərəfə Talış dövlətidir, bu tərəf Ermənistandır, o yanda yəni Bakı tərəfə kim istəyər götürər. Yəni nəticədə nə baş verəcəkdir? Erməni Kür Araz qovşağına çıxsaydı, Azərbaycandan qalacaqdı bir onun paytaxtı, bir ətraf rayonlar, Arran rayonlar, Qobustan və Arran rayonları və şimal istiqamətimizdə böyük təhlükədə qalacaqdı. İbad Hüseynli bu vəziyyətdə nə ilə? Birincisi, əməliyyat hazırlandı və Monte Melkanyan aradan götürüldü. Yəni, Monte Melkanyan aradan götürüləndən sonra erməni hücumları ümumiyyətcə dayandırıldı. Bu beynəlxalq terrorist sırf yüksək peşəkar bir başqəsən idi və bununla olan dəstə ancaq belə çirkin əməlləri, biz bilirik, Xocalıda, Qaradağlıda və başqa istiqamətlərdə hansı cinayətləri törədildi. Sizin gənclərə tövsiyəniz nə? Biz Qarabağı nə zaman alacağız? Və bu Qarabağ müharibəsi nə zaman bitəcək? Bu dava, bu ömürlük bir dava oldu. Gənclərə bir tövsiyəniz varmı? Mən gənclərə deyərəm ki, onlar vətən üçün addımlasın. Çünki hər şey ölüb gedir. İnsanlar ölür, bütün canını ölür, amma vətən qalır. Vətən üçün atılan addımlar qalır. Ən böyüyümüz, alimiz, cənab prezident gedir şəhidlərin üstə başa. Deməli, şəhidlərin müqəddəs yoxdur. Yəni, mən gənclərimə tövsiyəmdədir. Vətən yolunda ölmək yox, ölmək lazımdır. Çünki ölmək hər zaman, yəni ölmək lazımdır. Sən əgər formanı geyinirsə, sən bilməlisən ki, bunun hər anında ölüm var. Yəni, ölmək düşünməli tutursun. Sən bir başa düşünməlisən ki, vətən yolunda ölməlisən. Vətən yolunda yəni, qələbə qazanmalısın. Mənim gənclərim hamısı qələbə ilə başa çatır. Həm əl döyüşlərində qələbəm olur hər zaman. Heç bir zaman bu həyatı mən uduzmadım. Hər zaman qələb olur. Bütün döyüşlərim qələbə ilə baş verir. Mən gənclərimə arz edirəm ki, onların bütün həyatı qələbə olsun. Gənclər hazır olmalıdır Ali Baş Komandanın əmrinə. Mən hər zaman deyirəm ki, düşmən bizi bizdən yaxşı tanıyır. Yəni, düşmən biləndə ki, bu gənclər, bu millət bir əmrə hamısı əyəqə qalxıb gedib qarabı alacaqlar, düşmən həmən Mamiyyətdə torbağı qaçacaqlar. Yəni, mən gənclərdə hazır olmağa deyirəm. Sərkisən deyirdi ki, deyirdi biz gənclərə deyirik ki, Qarabağa biz aldıq, ağrı dağı almaq gənsliyindir. Mən də gənsliyində deyirəm ki, həssas faizimizi saxladıq, 20 faizimizi almaq gənsliyimizin. Gənsliyimiz elə hazırlanmalıdır ki, bir zərbiyə Qarabağa almalıyıq. Özəldə Azərbaycanın.
ama genelde Türk dünyasının kahraman evladı. Benim kardeşim İbat Hüseyinli'nin adını verdiği bir törende olmaktan gerçekten büyük bahtiyarlık duyuyorum. Ermenistan çete hükümetinin başı Sarkisyan'ın iki tane konuşması var. Altı çizilecek konuşmadır bunlar. Birisi 2001'li yıllarda bir konuşmasında diyor ki, evet diyor, biz diyor Karabağ topraklarını işgal etmekle hiç de pişman değiliz. Gayet de memnunuz diyor. Güvenliğimizin gereğini bunu yaptık ve hiç pişman değiliz diyor. İkinci bir konuşması da şudur. Güya kendi gençlerine yaptığı bir konuşma bu 2011 yılında. Diyor ki gençler diyor, bizim neslimiz Karabağ'ı aldı. Şimdi sıra sizde. Siz de ağrıyı alın inşallah. Yani o tabii inşallah bilmez de öyle diyor. Şimdi buradan bizim Türk dünyasının kahramanı İbad'ın huzurundan Sarkisyan'a bir cevap vermek lazım. Bir kere senin Asala terör örgütünün başı Melkonyan'la birlikte orada yaptığın katliamının hesabını mutlaka ve mutlaka vereceğin günler gelecek. Onu söyleyelim bir. İki, Hocali soykırımını bir gün, bugün 9 devlet bunu kabul etmiş vaziyette. İnşallah bizim parlamentomuzda en kısa zamanda bunu bir soykırım olarak kabul etmesi gerekir. Burada Pakistan'a özellikle teşekkür etmek gerekir. Hocali soykırımını önce kabul eden Pakistanlı kardeşlerimiz ve Pakistan devletidir. Tabii bunun yanında Peru gibi, birçok Meksika gibi 9 tane devlet de Hocali soykırımını soykırım olarak kabul etmiştir. Sarkisyan orada bizim İbad'ın başını aldığı Melkonya'nın önünde iki büklüm orada yapılan soykırımı yönetmiş bir katildir. Hocali'de ve Karabağ'da neler oldu? Hocali'de ve Karabağ'da çocukların önünde annelerin başı kesildi. Annelerin önünde çocukların başı kesildi. 12-13 yaşındaki kız çocukları diri diri derileri yüzüldü. Deney olarak kullanıldı. Acaba diri diri derisi yüzülen bir çocuk ne kadar yaşayabilir diye. Bunların hepsi ABD'li ve Rus basın tarafından raptu zapt altına alındı. Birleşmiş Milletler'in aşağı yukarı 4 tane kararı var. Ermenistan Karabağ'da işgalcidir. Derhal işgal ettiği topraklardan çekilsin diye. Ama ne yazık ki bu karar bugüne kadar uygulanmamıştır. Şimdi Sarkisyan'a buradan bir şey söylüyorum. Sen gençlerine Ağrı Dağı'nı almaktan bahsediyor ve hedef gösteriyorsun. Bence sen önce şunu yapmalısın. Yoldaşın, katil Melkonya'nın kafası hala daha İbad'ın ellerinde duruyor. Sen önce o kafayı bir teslim aldır. Nereden Ağrı Dağı'nı alacaksın, nasıl edeceksin? Gençler ile düşünmeli diyor ki, ile tek kahraman dövüşte olur. Hayır, kahramanın bütün sayıda var. Eğer sen o kahramanın içinde kazanırsan, yani kahramanın ulduzdan diyor. Beyler bana yolu görürse bana dedi ki ulduzları bırak. Ben ulduzlarım çoktu. Ama ulduz vurma gerek ulduzu özün kalbinde kazanırsan burada yok. Yani burada vuruldu senet cebide yok. O, ulduzları kalbinde kazanmazsın. Sen onu gururla kazanmasak ama onu kazanmışsın. Yani ben arz edelim ki bizim gençliğimiz hazırlansın sabahki çağırışa, sabahki komandaya. Cənab prezidentimizin əmrini gözləsinə bir əmrə Qarabağımızı alaq. İbad qardaş, sağ ol, var ol. Bizə verdiyin müsahibə üçün minnətdaram. İnşallah Allah qoysa bütün Türk dünyasına bu fikirlərini, bu görüşlərini hamısını çatdıracağız. Var ol. Gidelim.
Aziz qardaşlar, Türk dünyasının qəhrəmanı İbad Hüseynli haqqındakı filmimiz sona çatdı. Növbəti qəhrəman haqqındakı filmimizdə görüşərik.